Salam, hər vaxtın xeyir. Bələzəli qəsəbəsində yola çox yaxın məsafədə dayanacaqla ara məsafəsi 100 metrədir. Belə bir evimiz çıxıb satışa. 2 sota yaxın torpağın içərisində tikilmiş 2 otaqdan ibarət evdir, kürsülü evdir. Qoşadaşla tikilib. Kombi sistemidir. Tam təmirli evdir. Solda iri qonaq otağı var. Real alıcı üçün qiymətdə endirim olacaq. Bura mətbəxidir. Mətbəx də iridir. Genişdir. Bura yataq otağıdır. Maraqlanmaq istəyənlər bizim qeyd olunan nömrə ilə əlaqə saxlasın. Burası sanitar qovşağıdır. Bütün aksesuarlarımızı quraşdırılıb tam təhvil veriləcək. Əgər sizin də eviniz, torpağınız, mülkünüz varsa satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Biz bu işdə sizə yardımcı olaraq. Kanalımıza abunə olub bildirişləri açıb bəyənməyi unutmayın. Sağ olun, bugünə bu qədər. Təşəkkür edirik.